Kanalımıza müraciət edən Laçın rayonundan keçmiş məcburi köçkün, hazırda Bərdə rayonunda məskunlaşan Elyana Vəliyeva bildirir ki, övladları ilə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, övladlarını maddi cəhətdən təmin edə bilmədiyindən sosial müavinət almaq üçün aidiyyət orqanlara müraciət edib, lakin səyləri nəticəsiz qalıb. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara və aidiyyatı şəxslərə müraciət edərək ona yardım edilməsini xahiş edir. Hər vaxtınız xeyirli olsun, əzizlər, dəyərli dostlar. Biz bu günləri Laçın rayonundan məcburi köçkün olan, bax bu xanımın evindəyik. Siz zəhmət olmasa bu uşaqların geyiminə, lijiminə, siz bunların yaşayışına baxın. Bax uşağın əlləri yanıbdır, baxın zəhmət olmasa. Əlləri yana-yana bu uşaq, yəni adi dərman tapılmaz tapı, o uşağa vura bilmirlər, vazıra bilmirlər. Mən əziz dəyərli dostlar 050 210 27 35 mənim nömrəmdir. Sizin də belə problemlər görəndə bizimlə bölüşün. Və təbii ki, hər zaman biz belə ehtiyaclı ailələrin yanındayıq. Ən azından kömək edə bilməsək də onların çək problemlərini istimalləşdirməyə dəstək ola bilərik. Bax, 5 övladı var. Ünvanlı sosial yardım almır. Ataları rəhmətə gedir, ataları xarici və ölkə vətəndaşı olduğuna görə uşaqlara gördüyünə desə yetim pulu verilmir, sosial yardım verilmir. Xanım məcburi köçkün olsa da çörək pulu almır. Bax, gördüyünüz bu şəraitdə yaşayır. Atam özünə xanım? Vəliyeva Elyana Yaqub qızı Bərdə şəhərində yaşayır. Bax, bax, gördüyünüz bu ağır bir şəraitdə, bax, bax, qız evladıdır. Heç birində əyindən 20 qəpiklik corab belə yoxdur. Dəfələrlə özü tez müraciət edən üçün sosial yardıma bakan oldu, biləmi? Uşağa da yetim pulu vermədilər ki, xarici ölkə vətəndaşı atası, eləmi? Rusiya vətəndaşı olduğuna görə düşmürsə. Özün işini beləmirsə heç sadə. Ancaq mən biləni orada, burada qonşular yarım çörək verir, uşaqlar elə yiyir. Eləmi? Bax, siz dəhşətə baxın. Mən bilən heç gəlib qohum əqrəbanda atan qardaş filan zadda belə dəstək olan yoxdur. Yox. Özün də burada qalırsa. Zəhmət olmasa siz keçin evdəki şəraitə baxın. Buradan əməkdən əhali Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevə müraciət edirəm. Oradan da Cənab Nazir, siz bərdəlisiniz, Allah sizin atanızı rəhmət eləsin, rəhmətli Rafiq müəllim. Hər zaman Bərdədə nə qədər az təminatlı ailə olub, öz şəxsi həsati hesabına hər ay o ailələrə dəstək olubdur, onların siyasını götürmüşdür. Amma, məsələn, düzdür, mən sizi də qınamıram. Əslində, vətəndaşın, yerlərdəşin bəzən məmurların da günahı uzubatından məhz belə ailələr əziyyət çəkir. Heç sara çıxışı olmayan, zəhmət olmasa uşağı bir daha göstər, gör nə formada yanıbdır. Mən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevdən xahiş edirəm. Mən Bərdə rayon İcra Hakimiyyətinin başçısı Cənab Vidadi Sevdən xahiş edirəm. Bax, bu şəraitdə yaşayır insan, bax, bu rəzilməz. Nə vaxt yemişsən çörəyini, bala? Səhər-səhər yox, günorta idi burada adam var, yaşlı adam. Yemək üçün. Verdi. Sən də ki, bu adamı həm də elə belə deyək, təmizliyin edirsən. Bir qarın yeməyə. Qızın bəyəqləri bizlə danışanda dedi ki, İstəyirəm məktəbdə getmək üçün yaxşı paltarım olsun, əyəqqalım olsun. Yoxdur qızın paltarı. Gəlin. Bax, rəhmət olmasa gəlin, indi bunların yaşadığı yerə baxın. Bərdənin icrabatçı Vidadi Sev. Oğlunun itinə ən yaxşı şəraitdir. Qulaqlar. Bax. Bax, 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 bax. Bax, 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 bu şəraitdə yaşayırlar, bax. Bax, bax. Zəhmət olmasa, çək bunu da, bax, bunu çək. Bax. Sana nə getirəcək, çox bərabərdir. Bax. Bax.